Əgər fikir versəniz, zamanla pik saat anlayışı vardı. Səhər müəyyən saat, axşam müəyyən saat. Amma bu son illərdə daha da avtomobilləşmənin sayı artdıqca pik saatı anlayışı artıq yoxdur. Sadəcə günün çox hissəsi artıq yol sadəcə dayanır. Bakı şəhərinin mobilliyindən danışanda, yəni mobillik deyəndə A nöqtəsindən B nöqtəsinə hər hansı bir vətəndaşımızın gedəcəyi və qət edəcəyi yoldan söhbət gedir. İlk ondan başlayaq ki, Bakı şəhəri hansı infrastruktura sahibdir, harda yerləşir və bundan öncə təməli Bayır şəhərdən xüsusən söhbət gedir. Necə qurulmuşdu ötən əsrlərdə? Demək, Bakı orta statistik bir Avropa şəhəri kimi qurulub. Yəni kvartalna zastroyka deyirlər də, kvartal tipli tikilib. Müəyyən dövrlərdə bəzi sıx və plansız tikililər öz fəsadını da göstərir, amma ümumi götürəndə Bakı şəhərinin ilk metrosu tikiləndə vəziyyət necə idi? 1967-ci il 7 noyabr tarixində İlk 55 il bundan öncə 9.2 kilometrlik metro xətti çəkiləndə demək Baksovet, indiki İçəri şəhərdən Nərimanova kimi bundan başqa yerin üstündə bizdə nə var idi? 102 kilometr yüngül reysli dəmir yol sistemi, yəni tramvay, bir böyük trolleybus şəbəkəsi, hansı ki sonradan 300 kilometrə kimi genişləndi. Və 198 kilometr şəhər ətrafı elektrik qatarı, yəni elektriçka deyək. Və bu dövrdə 1 milyon 200 min əhali yaşayırdı Bakıda. Bu illər ərzində Bakının əhalisi hardasa 4 dəfəyə yaxın artıb. Bakı dediyimiz, bunu da xırdalayaq, var Bakı və Böyük Bakı, aqlomerasiya, yəni Xırdalan da, Sumqayıt da əslində Bakıdır. Amma biz 2004-cü ildən bu yana çeşidli ictimai nəqliyyat növlərini, yəni daha çox sərnişin daşıyan növləri sadəcə ləğv etdik. Şəhər ətrafı elektrik qatarı demək olar ki, ləğv olundu 2009-cu ildən. Yenidən bərpası 2015-ci ildən 91 kilometr Abşeron dairəvi kimi qurulub. Onun da ayrı bir nüansları var ki, qatar sayı azdır. Əslində əgər qatarları artırsaq, elə yerüstü metro funksiyasını daşıya bilər və çox effektiv də ola bilər bu. Hal-hazırda bütün yük Bakı şəhərində əsasən avtobus, ikinci yerdə gəlir metro şəbəkəsi. Metro şəbəkəsi bizdə 38.8 kilometrdir. Məhduddur, yəni Böyük Bakı üçün. Genişlənməsi nəzərdə tutulub, amma daha xərclidir. Yəni daha böyük investisiyalar tələb olunur ki, bu layihəni icra olunsun. Və yekunda tələb var və onun qarşılığında təklif amma çox məhduddur. Bu mənada insanlarımız daha çox fərdi nəqliyyat vasitələrinə və taksilərə üst tuturlar. Və bu da küçə yol şəbəkəsinin artıq tıxanmasına gətirib çıxardır. Yəni bizdə əgər fikir versəniz, zamanla pik saat anlayışı vardı. Səhər müəyyən saat, axşam müəyyən saat. Amma bu son illərdə daha da avtomobilləşmənin sayı artdıqca pik saatı anlayışı artıq yoxdur. Sadəcə günün çox hissəsi artıq yol sadəcə dayanır və yaxud çox zəif sürətlə. Çıxış yolu nədir? Çıxış yolu küçə, yol sahəsinin effektiv istifadəsidir. Yəni bunu biz özümüzdən icad etmirik. Bütün mütərəqqi şəhərlər, böyük şəhərlər şəhərdə ən bahalı resurs torpaqdır. Və bu bahalı resursu biz səmərəli istifadə etməliyik. İlk olaraq ictimai nəqliyyatın üstünlüyü olmalıdır. Adi bir daha anlaşılır olmaq üçün bir misallar gətirim. Siz metroda gedirsiniz. Metroda qatarın hərəkətinə mane olan bir şey var? Yoxdur. Sadəcə qatar öz yolu ilə hərəkət edir. Yəni ayrılmış onun elə yerin altında öz zolağı var. Eynilə yerin üstündə küçə yol şəbəkəsində, yəni küçənin müəyyən hissəsini, zolağın ayırır yalnız avtobus. Müstəsna hal kimi operativ nəqliyyat vasitələri, yəni polis, təcili tibbi yardım və yanğın söndürənlər də istifadə edə bilər.
Və bu halda artıq sizin dayanmayan saat kimi işləyən ictimai nəqliyyat, yəni bir növü avtobus fəaliyyəti fasiləsizliyi təmin olunur. Moskva şəhərində hətta dəmir yolunun da ayrılmış bir zolağı var. Yəni məlumat üçün, dəmir yolu dediyimiz həm sərnişin daşıyır, həm yük daşıyır. Müəyyən saatlarda bizim əgər Bakıya qayıtsaq, hardasa 10-dan 4-ə kimi bir də görürsüz ki, Abşeron dairəsində qatarlar hərəkət etmir və gecə saatlarında da zaten onsuz da şəhər yatır və hərəkət yoxdur. Bu saatlarda yük trafiki hərəkət edir. Bu yük trafikini də biz gərək sərnişin trafikindən ayıraq, dəmir yolundan danışırıqsa. Və ən effektiv şəhərin nüvə hissəsində, şəhərin mərkəz hissəsində hərəkəti təmin etmək üçün biz yüngül reysli dəmir yol sistemi, yəni tramvayın Bakıya qaytarılmasını təmin etməliyik. Çünki eyni sahədə daha çox adam yaşayırsa, daha çox adam hərəkətinə ehtiyac varsa, bunun ən effektiv yolu daha çox sərnişin daşıyan yüngül reysli dəmir yol sistemidir. Elə küçələr ola bilər ki, sizdə avtobusla siz bu mobilliyi təmin edə bilməzsiniz. Bunun da obyektiv səbəbləri var ki, çünki 4 milyona yaxın olan bir əhalisi şəhərin bir avtobusun üzərində dayanıqlı ictimai nəqliyyatı təmin edə bilməz. Xüsusən də onun əgər üstünlüyü yoxdursa, yəni hamısı tıxacda dayanırsa, onun cəlbediciliyi olmayacaq. Bu gün əgər küçə yol sahəsində bizdə əgər avtomobillər hamı tıxacda dayanırsa, avtobus da tıxacda dayanırsa, tıxacda dayanan sadəcə fikirləşəcək. Mən nədən elə avtobusda tıxacda dayanana kimi öz şəxsi avtomobilimdə yoxsa taksidə daha komfortlu özümü hiss edə bilərəm. Amma ciddi alternativ yaransa, yəni insan görsə ki, bu tıxacda dayanıb amma böyründən avtobus dayanmadan hərəkət edirsə, ən dəyərli olan vaxtdır və ona görə bu onun prioritetinə təsir edəcək. Digər məsələ, yəni bu kompleks tədbirlər planıdır, amma bunun bir hissəsini biz dedik. Digər prioritetə təsir edən parkinqdir. Yəni parkinq zona, saatlıq qiyməti olmalıdır. Yəni şəhərin mərkəzi daha baha, şəhərin kənarı daha ucuz. Bu da birbaşa prioritetə təsir edəcək. Şəhərə daxil olan şəxsi nəqliyyat vasitəsi ilə hər hansı bir vətəndaşımız özü artıq planlaya biləcək ki, mənə çox vacibdirmi şəhərin mərkəzinə gedim və bu qədər mənim xərcim çıxsın. Bunun yanacaq, amortizasiya, üstünə gəlin bir parkinq xərcləri və yaxud alternativ olaraq mən bu öz səfərimi ictimai nəqliyyatla və digər son zamanlarda məşhurlaşan və trendə çevrilən mikromobillik vasitələri, məsələn üçün velosipedlə, skuterlə hərəkət edə bilərəm. Bu mikromobillik vasitələri içində mövcud yol sahəsində daha az xərclə demək şərait yaratmaq olar. Zolaqların ensizləşdirib bugünkü 3.75, 3.50-ni 2.50, 3 metrəyə kimi sıxışdırıb artıq qalan sahədə velo zolaq təşkil etmək və burada da artıq skuter, velosiped və mopedin də hərəkətin ayırmaqla, öz zolağı ilə hərəkətin təmin etmək və ondan sonra hətta qanunvericilikdə də dəyişikliklər etməklə buna əsasən nizamlamaq olar. Yəni göründüyü kimi hər bir tıxacın həlli var. Sadəcə bu həll variantları biraz azıq radikal qərarlardan asılıdır. Nəzərə alaq ki, Bakıda həmçinin də institusional problemlər var. Yəni paralel olaraq eyni nəqliyyat qurumları fəaliyyət göstərir. Bunların mərkəzləşdirilməsi lazımdır. Birinci mərhələ olaraq artıq demək verilmiş sərəncama əsasən Bakı şəhər İcra Hakimiyyətinin tabeliyində Bakı Nəqliyyat Agentliyi. Amma bu birinci mərhələdir. Bundan başqa metronun da, dəmir yolunun da eyni ilə eyni mərkəzdə olması mütləqdir. Həmçinin inzibati ərazi olaraq Bakı və Böyük Bakının nəqliyyat axını, sərnişin axını, yük axını bir mərkəzdən idarə olunmalıdır. Çünki fərqli qurumlarda koordinasiyanın zəif olması qərarların yekunda icrasında da özünü göstərir.
Digər önəmli məqamlardan biri də küçə yol şəbəkəsinin transformasiya edilməsidir. Yəni mövcud bugünkü reallıq var. Biz görürük ki, avtomobillə hərəkət etmək üçün hər bir şərait yaradılıb. Yəni hamar yollar, amma siz piyada getsəniz, sizin hər bir getdiyiniz küçədə Bakının şərqindən qərbinə, şimalından cənubuna, yəni elə bir küçə yol prospekti yoxdur ki, əvvəlindən sonuna kimi siz piyada gedə biləsiniz. Yoxdur. Yəni hökmən bir baryer çıxacaq. Nəzərə alaq ki, hamısı bizim vətəndaşlar fiziki sağlam deyil. Yəni həssas qruplarımız var, az mobilli insanlarımız var, qazilərimiz var və bu həssas qrupları da prioritet olaraq biz nəzərə almalıyıq və küçə yol şəbəkəmizdə onların rahatçılığı, rahat hərəkətin təmin etmək üçün şərait yaradılmalıdır. Yəni əngəl olmamalıdır yolda və biz əgər piyada yönümlülüyü artırdığımız halda bu halda küçələrdə həyat dolu küçələr olduqca biznesin aktivliyini müşahidə edəcəyik. Biznesin aktivliyi nədir? Yeni iş yerləridir. Yeni iş yerləri də yekunda sosial rifaha gətirib çıxaracaq. Yəni bir tıxacdan görürsünüz çeşidli həm həll variantlarıdır, həm də ondan sonrakı əks dönüşdür. Piyada yönümlülüyün turizmə əlaqəsinə əgər baxsaq, turistlər gəldiyi şəhərdə daha çox gəzməyə meyllidir, görməyə meyllidir. Bu gəzmək üçün də piyada gəzmək xüsusən qabartmaq lazımdır. Amma nəzərə alaq ki, turistlər də az mobilli ola bilər, yəni uşağı ilə gələ bilər. Bunun üçün də yenə də bizim danışdığımız mövzunun vacibliyi, yəni turizmin iqtisadiyyatımızda artan rolu, buna uyğun da infrastrukturun qurulması önəmlidir. Yəni turistlər üçün həyat dolu küçələrin qurulması, həmin küçələrdə xidmət sahələrinin daha əlçatan olması, yəni dükandır, restorandır, kafedir, bunların hamısının girişi ya sıfırdan olmalıdır, ya panduslar olmalıdır ki, insanlar bunu hiss etməsin, yəni baryer olmasın, rahat şəkildə. Son 2015-ci ildən yeni alınmış deyək ki, nəqliyyat vasitələri, avtobusları siz görürsünüz ki, aşağı gövdəlidir. Bu da hərəkətin daha da rahatlaşdırır. Digər yeni metro xəttində, Bənövşəyi xətti artıq liftlər də qurulur və bu da metronun fəaliyyətində də rahatlığı təmin edir. Amma daha geniş şəbəkəyə sahib olan küçələrimizdir, prospektlərimizdir. Onların səkilərində də eyni ilə bütün yol hamar olmalıdır. Yəni insanlar seçim azadlığı olmalıdır ki, müəyyən məsafəni piyada gedəcək, müəyyən məsafədən sonra bu gün artıq paylaşılan skuterlər var. Skuterdən istifadə edib A nöqtəsindən icarəyə götürüb B nöqtəsində qoyur və onun artıq belə bir qayğısı yoxdur ki, bunu harda park edəcəm və öz səfərin daha rahat təşkil edəndən sonra daha xoşbəxtdir və zamanın da daha dəyərli olan ailəsinə, digər sevdiyi işlərinə sərf edə bilər. Bunu bəzən bizim insanlar təsəvvüründə biraz çətin bir təsəvvür edirlər bu məsələni. Amma böyük şəhərlərin deyək ki, böyük nümunəsində əgər baxsanız, biraz xronoloji ardıcıllıqla tarixə rekurs etsəniz, siz görəcəksiniz ki, bizim bugünkü vəziyyətimiz 60-70-ci ilin Avropa şəhərlərində eyni ilə. Yəni siz Amsterdama da baxa bilərsiniz, digər Avropa şəhərlərində də görəcəksiniz ki, eyni ilə bugünkü Bakının o tıxac şəkilləri o vaxtda onlarda olub. Yəni bu kütləvi avtomobilləşmənin nəticəsidir. Avtomobil şəxsi nəqliyyat vasitəsidir. Hər kəsin seçim azadlığı var. Amma biz nəzərə almalıyıq ki, şəhərdə hər dayanan yolda tıxanmanın iqtisadi təsiri nə qədərdir? Zamandan insanlar nə qədər itirir? İşə gecikməkdən nə qədər biznes itirir, sahibkar itirir və yekunda şəhər dövlət itirir. Bunun hələ bir əlavə qatqısını qatsaq ki, demək, səskiriliyi var, aqressiv mühit yaranır və bu yekunda şəhər insanının da həyat keyfiyyətinə birbaşa təsir edir. Siz işə gedirsiniz, gecikisiniz, yolunuzda əngəl var, işdən qayıdırsınız, yenə gecikisiniz,
yaşadığınız məhəllədə hər yeri maşınlar zəbt eləyib və siz nə həyətinizdə istirahət edə bilirsiniz, nə getdiyiniz işdə sevə-sevə gedə bilirsiniz. Yekun sizin bütün gününüz stress içindədir və burada heç kimi ayırmağa gərək yoxdur. Hamı cəmiyyət olaraq bunu hiss edir. Bunu istənilən deyək ki, sənət sahibi, məslək sahibi bunu hiss eləyir öz gündəlik həyatında. Bu da bizim həm səs kirliliyindən, aqressiv mühitdən bizim bu xoşa gəlməyən bir mühit yaradır. Bu da yekunda gətirib çıxardır ki, həm şəhər olaraq cəzb etməsi itir, şəhər olaraq biznes aktivliyi aşağı düşür. Yekun olaraq bizim özümüzə çox mənfi təsir göstərir.